Saçlarınızı beğenmirsiniz. Çok incediler, çok kısadılar, cansızdılar. Her şeyi yokladız ancak işe yaramadı. Niye? Çünkü yaşlanırız. Saçlarımız tökülmeye başlıyor. Bazen onlar yeniden canlanır. Saçlarımız yeniden canlandıkça evvelki kimi güçlü ya kalın olur. Artık bir hel yolu var. Accelerate 35. Kişilerle təcrübə zamanı onların saçlarını kestik. Bir tərəfinə spreyi sıxdıq, digər tərəfinə isə yox. Diqqət eləyin, 14 gündə inanılmaz nəticə, 268% dolğunluq. Qadınlar isə saçlarının uzanmasını istədi. Bir tərəfə Accelerate 35-i sıxdıq. 45 gündə saçlarınızın uzanmasında 53% artım müşahidə olundu. Saçlarınızı canlandırmaq üçün bir arada çalışan 35 fərqli təbii maddə və daha qalın, daha uzun saçlar. Accelerate 35-i nəm olduğu zaman sıxın. Saç dərinizi masaj eləyin və nəticəni özünüz görün. Güvəndiyim və inandığım bir saç spreyidir. Accelerate 35 saçlarımı sevdiyim kimi qalmasını təmin elədi. Accelerate 35-in nəticələrinə heyranam. Super! Sadəcə masaj eləyirsiniz və bum! Accelerate 35 mənim üçün əladır. İndi saçlarım daha qalındır. Özümü 20 yaşındakı kimi hiss eləyirəm. Mənim üçün əladır. Accelerate 35-in sirrini yoxlamaq sırası artıq sizdədir. Sadəcə 39 manata 15 günlük Accelerate 35 sifariş eləyin. 2 tibbi araşdırma ilə saçları daha qalınlaşdırdığı və uzatdığı sübuta yetirilmişdi. Bu spreyə heyran qalacaqsınız. Bəyənməsəz geri göndərin. Sizə pulunuzu geri qaytaracaqlar. Ancaq bəyənsəniz, yeni həyatınıza xoş gəlmişsiniz. Bir şüşə Accelerate 35 sadəcə 39 manata.